Mix komandasını dəvət edirəm. Gəlsin, yerdin bura qardaşımız. Mənim çan və bir çiçəkdə bizim var. Əsas məsələ odur ki, bu... Əsas məsələ odur ki, bu portret tam öz şəkilini alana qədər sizin sözü demək imkanınız var. Amma bu bağlandıqda bəzi onun əlinə pərdə əvəzi qaldırırlar. Əl vurmuruq. O ilə bərabər əylirik və sözü başa salırıq. Bağdan çıxa bilərəm bağlanmasın. Yox. Hazırıq. Vaxt. Getdi! Bizi harada göstərdəyilər? Televizor. Getdik, buradan. Rəngdir, qarağın əksi. Ax. Gəl, gəl. Ay Allah, ay Allah. Bu oyun çıxardırsan. Sizə kim məktəbdə dərs öyrədir? Məlimə. Neynişə bax, ya. Fikir yayındırılır. Göstərmirik, danışırıq. Olmaz, olmaz. Danışmaq, danışmaq. Göstərmirik. Çəkişin o birisi. Balta. Balta, çəkişin o birisi deyil, balta. Çəkişin o birisi. Bu necə tapdı ya o sözü? Futbolda oynanan. Top. Top. Əylisi görsünlər. Balma nə çörə üstünə yaxı deyirlər? Qaymaq. Yax, gəl. Qaymaq deyil, yaxdır. Qaymaq. Gəl, gəl. Alminum, o birisi. Yox, biz kimdir, gəl. Yenil də gələn. Şarta baba. Bəli. Bizə də belə asan sorunu verəsiniz. Şər əksi. Xeyr. Əladır. Bülbülə, bülbülə. Pərviz, pərviz. Dağ. Bax. Dağ. Hansı? Çəmən. Yaşıllıq. Dərə. Dərə, dərə. Tez ol, tez ol, tez de. Nəsə de. Arbat, arbatın əksi. Kişi, kişi. O əksi, arbatın əksi. Va, kişi də arbatın. Çəmənlərində mə olmur lan. Dur belə, dur belə. Stop. Əla başa saldı, amma o ikinci başa salmağımı başa düşməli, beynir. Arvan deyil kişi, evlərəndə nə olurlar? Nə olurlar? Ər arvan. Ər arvan. Bilmir, səsə ər arvan olurlar. Beləylə alqışlar Mix komandasına. 11 doğru söz. Və hər söz bir xal, 11 xalı hesabınıza yazdınız.